Azərbaycanda cəmi 15 min qocalığa görə pensiyalı adam var idi. Qocalığa görə. İndi 110 mindən çox adam. Təsəvvürsünüzmü? 100 min adam, 95 min adam artıq pensiya ala bilmir. Çünki elə oyun qruplar, elə sistem qruplar ki, əksəriyyət üçün əl çatan deyil. Rəsmi məlumata görə son bir ildə 186 min insanın təqaüdü kəsilib. Qocalar üçün nəzərdə tutulan təqaüdə gəldikdə isə insanlar az maaş aldıqları üçün pensiya fonduna pul yığılmır və onlar təqaüdü ala bilmirlər. Bu sözləri Kanal 13 müsahibəsində Milli Şuranın Koordinasiya Mərkəzinin və Müsavat Partiyasının üzvü Tofiq Yaqublu bildirib. O, əlavə edib ki, təqaüdü əsasən ehtiyacı olanlardan çox ehtiyacı olmayanlar alır. Sosial təqaüdlərin təyin olunması üçün isə dövlət işində çalışmaq mütləqdir. Ətraflı müsahibəni izləyək. Ölkədə korrupsioner bir idarəçi var, bir ailə hakimiyyəti var və təfəkkürü də feodal təfəkkürü. Mənəm mən, özünü tərbləməklə milləti düşünməyən bir idarəçilik var. Və belə şəraitdə əlbəttə ki, güzaran getdikcə pisləşməlidir. Üstəlik də obyektiv səbəblər, yəni pandemiyanın, karantin qaydalarının tətbiqi əlavə çətinliklər, əlavə məhdudiyyətlər yaradır. Amma bu hakimiyyət o qədər antimillidir ki, bax, belə bir çətində xalqı düşünmür, xalqı daha da əzmək, daha da sındırmaqla məşğuldur. Baxın, bütün indi bizim iqtisadçılar o rəqəmləri, müqayisəli rəqəmləri çox verirlər. Deməli, Azərbaycan dünyada, bax, bu pandemi ilə əlaqədar sosial yardım paketi ayranların içində ən zəif nəticə göstərən ölkələrdən biridir. Yəni, imkanlarına baxıb göstərdiyi nəticələri müqayisə edəndə bəlkə dünyada ən axırıncı dövlətdir. Yəni, ən az yardım edən. Çünki bir yandan öyünürlər ki, bizim pulumuz çoxdur, iqtisadiyyatımız güclüdür. Digər tərəfdən də bu cür yardımlar dəhşətdir. Yəni, vətəndaşlara verilən yardımlar, o 190 manat çox bir zülümlə idi. İnsanların böyük əksəriyyəti onu ala bilmədilər. Bir dəfə aldılar, iki dəfə aldılar, ikinci dəfə ala bilmədilər. Sonra biznesə yardım paketləri ayrıldı. O da məlum oldu ki, ən çox elə Azala İlham Əliyevin dostu, Azal Cahangir deyirlər, onun şirkətinə ayrılıbdır. Yəni, burada da çox böyük ədaləsizliklər oldu, prinsipsizliklər oldu. Amma nəyi deyim bəy? Baxın, İlham Əliyev məqsədli şəkildə ölkənin kasıb hissasını məhv eləməklə məşğuldur. Rəsmi məlumata görə son bir ildə 186 min adamın pensiyası kəsilib. Təsəvvür edirsinizmi? Bunlar deyirlər ki, bəli, o pensiyalar qanunsuz verilibdir, orada əlillik dərəcələri düzgün göstərilmibdir, saxtakarlıq olubdur. Mən istisna eləmirəm, belə hallar olubdur, amma bu bir hissəsini təşkil eləsin. Amma 186 min adamın hamısı o cür insanlar deyir ki, əksəriyyəti həqiqətən də o pensiyaları almalıdırlar. Amma baxın, əgər doğrudan da bu qədər saxtakarlıq olmuşsa da, niyə bir kəs cəzalanmır? Çünki 186 min adama saxta pensiyaların təyin edilməsində iştirak edənlərin sayı da xeyli sayda çox olmalıdır. Bu, bütün ölkə üzrə olmalıdır. Belə çıxır ki, yüzlərlə, bəlkə minlərlə adamlar tutulmalıdır bu işdə. Var mı həbs olunan? Yoxdur. Deməli, bu məqsəd yönlü şəkildə bir siyasətdir ki, insanlar bu pensiyaları, müavinətləri almasınlar. İkinci, hətta insan gedib, hansısa bir insan rüşvət müqabilində özünə saxta əlillik, saxta pensiya düzəldibsə də, yenə bunu xoş günündən eləməyib. Heç bir halda imkanlı adam, ya, normal qazancı, maaşı olan adam gedib o yolla özünə orada bir qəpik quruş müavinət düzəltməz. Yəni, insanlar çarəsizlikdən, dolanışığa möhtac olmağın ucbatından bunu edibdir. İndi həmin insanları məhv edirsin. Digər tərəfdən, həqiqi olaraq buna, bu pensiyaya, bu müavinətə haqqı çatan adamlar da kəsilibdir. Bu adamların mütləq əksəriyyətinin dolanışıq yeri məhz o müavinət idi. O adamlar onu hava və su kimi gözləyirlər, o aylıq ödənişləri. Çünki o olmasa evə çörək almaq olmur, dərman almaq olmur və kamal xərcləri ödəmək olmur. O hansısa belə yüksək səviyyəli həyat üçün nəzərdə tutulmuş bir şeydir. Ən minimum xərcləri ödəmək üçündür. Onları da məhv edirlər. Baxın, indi bir başqa bir məlumat çıxdı.
deməli məlum olur ki, bu Azərbaycanda pensiyaların verilməsinin yeni qaydaları, yəni differensiallaşmış bir qayda tətbiq edildi. Və o qayda tətbiq edilənə qədər Azərbaycanda cəmi 15 min qocalığa görə pensiyalı adam var idi. Qocalığa görə. İndi 110 mindən çox adam. Təsəvvürsünüzmü? 100 min adam, 95 min adam artıq pensiya ala bilmir. Çünki elə oyun qruplar, elə sistem qruplar ki, əksəriyyət üçün əl çatan deyil. Əl çatan bizim kimlər üçündür? Məhz bax polis işçiləri, prokurorlar, hakimlər, dövlətdə çalışanlar. Bəli, dövlət orqanlarında çalışanlar və ən yüksək maaşları da onlar alır. Baxın, bir təzada baxın. Kasıb insanlar bir kasıbçılıqla həyatını gətirirlər, 60-70 yaşa çatdırırlar. Düzəməlli maaş almırlar və o az maaş aldıqlarına görə onlarda pensiya yığımı, o fonda pul yığılmır və bu yüzdən də onlar pensiya ala bilmirlər.